Məncə Ermənistan seçdiyi taktika biraz fərqlidir. Ermənistan hal-hazırda şantajla məşğuldur. Xüsusilə də KTMT-dən çıxmaqla bağlı məsələlərdə. Bilirsiniz, indiyə qədər Ermənistan nəyin üzərindən Rusiyanı və KTMT-ni şantaj edir və ittiham edir? Bildirir ki, güya onlar Azərbaycanla Ermənistan arasında bu münaqişə zamanı konkret mövqe bildirmədilər. Və bununla bağlı ciddi şəkildə Ermənistan hakimiyyəti tənqid olunandan sonra Nikol Paşinyan 2 gün öncəki açıqlamasında bildirdi ki, əlbəttə ki, biz bu məsələlərdə KTMT-dən və Rusiyadan hərbi yardım istəmirdik, sadəcə mövqe istəyirdik, siyasi bir mövqe istəyirdik. Bundan öncə tamam fərqli ritorikadan çıxış edirlər, son vaxtlarda korrekt edirlər. Tamamilə haqlısınız. 2022-ci ilin sentyabr ayında Ermənistan Təhlükəsizlik Şurası bunun katibi Qriqoryanın bir açıqlaması vardı. O qeyd etdi ki, sərhədlərdə baş verən proseslərlə bağlı biz KTMT-yə müraciət etdik və onlar hərbi cəhətdən bu prosesə müdaxil olsunlar və müdaxilə etsinlər, amma bizim sorğularımız və tələblərimiz cavabsız qaldı. Ona görə də biz başqa istiqamətdə təhlükəsizliyi ilə bağlı təminatlar axtarırıq və siyasətimizi şaxələndiririk. O baxımdan götürdükdə Paşinyan əlbəttə ki, bu dediyi də yalandır, çünki bir-birini təksib edən fikirlərdir. Sadəcə olaraq, mən düşünürəm ki, Ermənistan hələ bir müddət də bu vəziyyətdə KTMT-də qalmağa çalışacaq. Çünki bu vəziyyətdə qalanda qurumu və Rusiyanı şantaj eləmək daha rahat olur. Yəni, təhdid vasitəsi kimi istifadə edir bir növ. Əgər Ermənistan KTMT-dən çıxmaqla bağlı hansısa bir hüquqi proseduru başlatsa və KTMT-dən çıxdığını bəyan etsə, ondan sonra onun Rusiyanı və bu təşkilatı ittiham etmək üçün artıq hansısa bir əsası qalmır. Çünki artıq yollar tam şəkildə ayrılıb. Həm də Oktay bəy, 6 ay əvvəldən müraciət etməlidir. Əgər çıxmaq istəyirsə, uzun müddət 2020-ci ildə, yəni müharibə bitəndən bəri deyir, amma heç müraciət də etməyib axı buna dair. Şübhəsiz, yəni o təşkilatdan çıxmağın da müəyyən bir prosedurları var. Xüsusilə də nəzərə alsaq ki, son bir ildə Ermənistan faktiki olaraq bu qurumda fəaliyyətini durdurub, amma üzv olaraq qalır və bu cürdə şantaj eləyərək özünün digər istiqamətindən siyasətini həyata keçirmək istəyir. O ki, qaldı Rusiyaya. Təbii ki, Rusiya bu saat əsas diqqətini Ukrayna cəhbəsinə yönəldi. Xüsusilə də nəzərə alsaq ki, son bir neçə ayda təşəbbüs Rusiyanın tərəfinə keçib və Rusiya daha çox o məsələni həll etməyə çalışır. Ona görə də bir baxımdan sanki Güney Qafqaz Rusiya üçün ikinci plandadır. Amma son dövrlər diqqət edəcək. Yəqin ki, A məsələsindən sonra B məsələsində keçəcək. Təbii və biz Antalya'da Lavrovun açıqlamasına diqqət edəcək. Onda görərək ki, Rusiya bu məsələdə heç də biganə deyil və prosesi sonsuza qədər bu cür sürünməsində maraqlı da deyil. Diqqət etsə, Lavrov bildirdi ki, Ermənistan bölgədə ki, fəaliyyətdə olan bütün formatlarla bağlı qərarını verməlidir və bu xalqın qərarı olmalıdır və ondan sonra əgər Ermənistan hal-hazırda səsləndirdiyi kimi qərblə münasibətləri inkişaf etdirəcəksə və o istiqamətə yönələcəksə regiondan kənar tərəfdaşlarla, o zaman biz Ermənistanla məsələlərə yenidən, münasibətlərə yenidən baxa bilərik. Bu, əslində, müəyyən bir siqnal sayıla bilər. Amma mən hesab edirəm ki, Rusiya hələlik Ermənistana qarşı hansısa ciddi addımlar yaxın zamanlarda atmayacaq. Çünki Rusiyada bir formada Ermənistanda ictimai rəyin onun əleyhinə olduğunu bilir. Və özünün də orada müəyyən nisbətdə tərəfdaşlarını da ağır vəziyyətə salmamaq üçün əlindəki rıçaqları tam şəkildə və sərt şəkildə istifadə etməyə hələlik məncə ehtiyac duymayacaq. Və bir də Rusiya yəqin ki, mən düşünürəm, hesab edir ki, hələlik proseslər onun maraqlarını təhdid edəcək səviyyə gəlməyib. Bax, meraq ki, bir proseslər gedir. Burada biraz da başqa bir yöndən də hər halda bu biraz komplo teorisi kimi ola bilər. Mümkün variant kimi belə bir ehtimallar da var ki, Qərblə və Fransa ilə müəyyən bir təmaslar üzərindən proses gedə bilər. Bildiyimiz kimi bu erməni məsələsi spesifik bir məsələ olduğuna görə hətta bir-birlə düşmən olan tərəflər belə zaman-zaman biz Qərb və Rusiyanın bu məsələdə müştərək hərəkət etdiyini də müşahidə edirik. Tamamilə haqlısınız. 30 il müddətində bu müştərək hərəkət davam etmişdir. Hətta Ukrayna savaşından sonra diqqət etsə tərəflər tam şəkildə qarşı səngərlərdə dayansalar da, amma İstanbulda bir müddət öncə belə bir gizli toplantı keçirilmişdi erməni məsələsi ilə bağlı. O baxımdan Rusiya hesab edir ki, mən düşünürəm, Fransanın ya hansısa bir qərb ölkəsinin
Ermənistanda yerləşməsi onun maraqlarını çox da böyük ölçüdə təhdid yaratmır, yaxud Rusiya hələlik bu sahəni ona bıraxa bilər. Bu biraz, necə deyərlər, az ehtimal olunan variantdır, amma bölgədə proseslər o qədər mürəkkəb şəkildə cərəyən edir ki, o baxımdan, necə deyirlər, kimin əlinin kimin cibində olduğunu söyləmək biraz da çətindir. Yəni, bir mənalı fikir söyləmək biraz çətindir.